Salam aleykum değerli izləyicilər. Sizə gözəl bir əmlak, həyətyanı torpaq sahəsi, yaşayış evi və pay torpağının təqdimatını etmək istəyirəm. Haqqında danışdığım əmlak Balakən rayonunun Sarıbulaq kəndində yerləşir. Gördüyünüz bu əmlakın həyətyanı torpaq sahəsidir və həyətyanı torpaqda belə bir mərtəbəli gözəl yaşayış evi inşa edilib. Gördüyünüz qarşıda belə dəmir darvazaları, gözəl dekorativ hasarı və dörd tərəfi bağlı bir əmlakdır. Sahədə belə bir gözəl navesi, yayda oturmaq üçün və evin daxili görünüşünü sizə təqdim etmək istəyirəm. Belə girişdə metlaq döşənmiş ploşad və buradan daxil oluruq pilləkənlərdən. 3-4 pilləkəndir. Giririk evə daxilinə. Girişdə belə foye hissəsi və burada rakvinası və baş tərəfdə mətbəxi, mətbəx mebeli və mətbəxin baş tərəfində isə hamam otağıdır. Və girişdən sol tərəfdə yaşayış otaqlarıdır. Belə zal otaqdır. Girişdə sağ tərəfdə belə bir otaq. Qapıları qiymətli materiallardan hazırlanmış qapılardır. Və ikinci belə bir otaq. Döşəməsi taxta materialı. Tavanı da eyni ilə taxta materialdan işlənib. Divarları qiymətli kağızlardan işlənib. Belə bir gözəl təmir olunmuş yaşayış evidir. Və baş tərəfdə divarda televizor yerləşdirmək üçün yer qoyulub. Və baş tərəfdə uşaqlar üçün belə bir otaq. Dəyərli izləyicilər, bir mərtəbəli, gözəl, 4 otaqlı mətbəx, hamamdan ibarət yaşayış evi, həyətyanı torpaq sahəsi və pay torpağı satışa çıxarılıbdır. Sahibinin dediyinə görə həyətyanı torpaq sahəsi 10 sotdan ibarət, pay torpağı 1 hektardan çox, hektar yarıma yaxın torpaqdır. Dəyərli izləyicilər, mən həyətyanı torpaq və yaşayış evinin təqdimatından sonra fındıq bağının təqdimatını etmək istəyirəm. Və qarşıda gördüyünüz bura ambar üçün nəzərdə tutulub. Qarşıda belə bir tək qapı və arxa hissədə bağ hissəsinə keçirsən. Burada 10 sotluq torpaq sahəsi evin arxa tərəfində gördüyünüz belə meyvə ağaclarının qurtardığı yerə kimi davam edir. Və qarşıda fındıq bağı görsənir. Fındıq bağı uzanır xeyli aşağıya kimi. Gördüyünüz bura fındıq bağıdır. Fındıq bağına girişdə olan ağaçlar hələ yeni ağaçlardır, cavan ağaçlardır. Belə və qarşıda görsənən darvazadan əsas fındıq bağına keçiddir. Dəyərli izləyicilər,
Əsas fındıq bağındayıq. Gördüyünüz bu fındıq bağının əsas hissəsidir. Elə fındıq bağı uzandıqca elə uzanır. 1 hektar, hektar yarıma yaxın bir bağdır. Gördüyünüz kimi belə bağın içərisindən su arxı çəkilir. Yəni buradan su gəlir bağı sulamaq üçün. Dəyərli izləyicilər, belə gördüyünüz kimi fındıq bağı hər tərəfdən tikanlı simlə, setka ilə hasarlanıb. Yəni hər tərəfi bağlı bir yerdir. Buradan kənar heyvan, qoyun bura keçməsi mümkün deyil. Gördüyünüz kimi bu fındıq bağının belə bir sərhəd hissəsidir. Gəlib sərhəd hissəsinə çatdıq. Yəni aşağı qonşu bağı ilə tam sərhəddir. Lazım olan sənədləri yerindədir. Notariat kontorunda alqı-satqı edilərək ada keçirilib əmlaka sahib olmaq mümkündür. Dəyərli izləyicilər, hər tərəf əmlakı sizə təqdim etdim. Belə bir gözəl əmlaka sahib olmaq üçün bizimlə əlaqə saxlayın və ətraflı məlumat əldə edin. Dinlədiyinizə görə sağ olun. Videoları bəyənib kanalımıza abunə olmağı unutmayın. Əmlakın dəyəri videonun altında göstəriləcəkdir. Sağ olun.